Milli Müdafiə jurnalının başlığı redaktoru, Rusiyalı hərbi ekspert İqor Karaçenko qeyd edib ki, erməni lobbisinin, beynəlxalq erməni diasporunun və onların arxasında duran qərb xüsusi xidmət orqanlarının hədəfi və tapşırığı Rus cümhəranları ilə Azərbaycan ordusu arasında toqquşma yaratma və bunu Rusiya-Azərbaycan geniş miqyaslı hərbi münaqişəsinə çevirmək. Və bütün bunlar ona görədir ki, erməni millətçilərinin Qarabağı Azərbaycandan ayırmaq və orada çürümüş korrupsiyonel separatçı administrasiyanı saxlamaq istəklərini həyata keçirsinlər. Bir vaxtlar erməni millətçiləri SSR-nin dağılması mexanizmini işə salmışlar, indi isə Rusiyanın dağılması mexanizmini işə salmaq istəyirlər. İqor Karaçenkoya görə Moskva praktik siyasətində Rusiya ilə Azərbaycan arasında qarşılıqlı müttəfiqlik fəaliyyəti haqqında bəyannaməsinin əsas prinsiplərindən çıxış etməlidir. Qarabağ Azərbaycandır. Azərbaycanın Qarabağ iqtisadi rayonu ərazisində fəaliyyət göstərən erməni separatçıları isə Rusiyanın nə dostu, nə də müttəfiqidir. Rusiya Federasiyası öz milli maraqlarının zərərinə dünya ermənilərinin eqoist siyasi maraqlarının həyata keçirilməsi üçün fəaliyyət olmamalıdır və düşünürəm ki, olmayacaq da. Maraqlıdır, ermənilər bu təxribatçı planlarını həyata keçirə bilərlərmi? Hərbi siyasi ekspert Emin Həsənli Bakı xəbərə açıqlamasında bildirib ki, bu çox ziddiyyətli bir mövzudur. Əgər Rusiyadan belə bir məlumat alınırsa, Rusiya özünü sülh məramlı kimi aparırsa, Azərbaycanla münasibətləri normaldırsa, niyə 10 noyabr bəyanatına əməl etmir? Rusiyanın təklifi ilə bu bəyanatın imzalandığı hamıya bəllidir və orada açıq şəkildə yazılır ki, Rus cümhəranları Qarabağa gələndə Qarabağda olan separatçılar oradan çıxıb gedəcəklər. Amma Rusiya buna əməl etmir. Əgər Rusiya orada toqquşma istəmirsə, sülh yaratmaq istəyirsə, bunun üçün ən böyük imkan hazırda elə onun öz əlindədir. O separatçıları çıxarmaq və onları təşkilat etmək gücünə malikdir. Bütün bunları etməyən Rusiya, əvəzində ermənilərin silahlanmasına, Azərbaycan maşın kərbanının yolunun dayandırılmasına və bir çox təxribatlara imkan yaradaraq ermənilərə hamili edir. Azərbaycan istəyir ki, 30 ildir ləngiyən bu məsələni qısa bir zamanda həll etsin. Ləngimənin səbəbkarı isə Rusiyadır. Rusiya onları silahlandırıb və Cənubi Qafqaza gətirib. Azərbaycan dövləti heç zaman imkan verməyib ki, Azərbaycan ərazisində Rusiya qərb, Rusiya İran və başqa qarşı qurmalar olsun. Burada ancaq Azərbaycan dövlətinin maraqlarına uyğun addımlar atılır. Azərbaycan dövləti isə heç bir zaman heç kimə güzəştə gedən deyil.